Bir müddət əvvəl Qubanın Axundu ilə intim görüntülər yayılan qadın ağır cinayətdə ittiham edilərək hakim qarşısına çıxarılır. Onun barəsində polis nəzarətinə verilmək qətimkan tədbiri seçilib. Xəbər zamanı xəbər verir ki, Qafqaz Müsəlmanlar İdarəsinin Quba rayonu üzrə səlahiyyətli nümayəndəsi olmuş Elnur Əfəndiyev ilə görüntüləri yayılmış qadın hakim önünə çıxarılır. Ona qarşı cinayət məcəlləsinin 182.3.2-ci hədə qorxu gəlmə və şantajla külli miqdarda pul tələb etmə maddəsi ilə cinayət işi açılıb. İş üzrə daha bir nəfər İftixar Ağayev də məsuliyyətə cəlb edilib. Onun barəsində də polis nəzarətinə verilmə qətimkan tədbiri seçilib. Sözü gedən qadın və İftixar Ağayev birlikdə Elnur Əfəndiyevi video görüntülərlə şantaj edərək 75 bin manat tələb etməkdə suslanırlar. Xatırladaq ki, bir müddət əvvəl bəzi sosial şəbəkələrdə Axund Elnur Əfəndiyevin bir qadınla intim münasibətlərini əks etdirən video görüntülər yayılmışdı. Bundan sonra Elnur Əfəndiyev vəzifəsindən kənarlaşdırılıb. O zaman hadisənin təfərrüatı barədə ətraflı məlumatlar üzə çıxmadı. Amma hadisədən aylar sonra baş verənlərin olduqca ilginc təfərrüatlar məlum olur. Sözü gedən qadın uzun müddət Axundun tələbəsi olub və ondan dini dəstəklər alıb. Onların arasındakı münasibətlər bu zaman yaranıb. Qadın ifadəsində deyib ki, Əfəndi olaraq qəbul etdikləri, hər sözünə güvəndikləri Elnur Əfəndiyevin dediklərinin təsir altına düşüb. Ailəli olduqları müddətdə belə onunla münasibət olub. Elnur Əfəndiyev qadını inandırıb ki, əgər onunla münasibət olmasa, başına böyük fəlakətlər gələcək. İttihamda göstərilir ki, qadın aralarında olan bu münasibətdən sonra evinə gizli kamera quraşdırıb və Elnur Əfəndiyevi şantaj edərək ondan ev alması üçün pul tələb edib. Qadın isə ittihamla razılaşmır və deyir ki, Elnur Əfəndiyev ev almaq məsələsini öz vəd edibmiş. Bu işdə adı keçən İftixar Ağayev isə qadına kameranın quraşdırılması ilə bağlı kömək edib. Amma o da şantaj və hədə qorxu ilə pul tələb etməkdə ittiham edilir. İftixar Ağayev özünü təqsiri bilmir. Hazırda məhkəmə araşdırması davam edir. Qeyd edək ki, işin olduqca maraqlı təfərrüatlar var. Elnur Əfəndiyevin qadına verdiyi vədlər, qadın ailə həyatı qurduqdan sonra Axundla davam edən münasibəti bir neçə şəxsin dini lideri sayılan ustad, əfəndi kimi qəbul edilən Elnur Əfəndiyevin iç üzünü açmaq üçün qurduqları plan barədə növbəti yazıda daha geniş məlumat verəcəyik.